Videonu izleyen herkesten videonu beğenip paylaşmağı xahiş edirik. Deməli dostlar, bir neçə gündür bizim ofisin ətrafında mülkü geyimlər var idi. Maşında otururdular, gözləyirdilər. Mən ofisə yaxınlaşanda və s. bunları hiss edirdim. Sadəcə bizim əlimizdə fakt olmadığı üçün bunu ictimailəşdirmirdik və bir qorxunun yaradılmasını istəmirdik. Bu gün səhər mənim ofisdə də yaşadığım ərazidə də mən Həzərsonda yaşayıram. Orada da mənə bildirdilər ki, 10 gündür həyətdə mülkü geyimlərdən ibarət bir post qruplar. Çox güman ki, mənim evimə girmək istəyirlər. Çünki təzyiq edirlər oradakı işləyənlərə və çalışanlara ki, nələrsə qoymaq istəyirlər. Bu gün də mən təxminən saat 4 radələrində ofisə gəldim və bu girişdə və ətraf 3 yerdə maşın və içində mülkü geyimli adamlar vardı. Təxminən 20 dəqiqədən sonra ofisə yaxınlaşdılar. 3 nəfər polis, biri özün 18 polis bölməsinin əməliyyat müvəkkili kimi təqdim etdi. Ruslan adlı şəxs. Dedilər, siz ofisdən çıxmalısınız koronavirusuna görə. Biz bildirdik ki, bir bildiriş verin ki, bu birinci axmaqlıqdır. Bu təşviş yaratmaqdır cəmiyyətdə. İkinci, koronavirusuna görə Nazirlər Kabinetinin yanında bir qurum yaradılıb. Polis mənbələn və 18-ci bölmə bununla məşğul olmamalıdır. Amma təbii ki, bu bahanədir. Biz ofisdən çıxartdılar. Nə planları var? Bizdən sonra ofisimə girmək istəyəcəklər mi? Hansısa bir oyun mu quracaqlar? Bizdən sonra ofis sahibinə mi təzyiq edəcəklər? Bunu bilmirik. Biz sadəcə qarşı durma olmasını istəmirik və ona görə də dostlardan xahiş edir ofisi tərk eləsin və biz də ofisimizi otağımızı bağladıq, tərk elədik. Sabah bunu da xüsusi qeyd edeyim. Mənim otağımda və ofisdən nələrsə çıxacaqsa, bunun birbaşa səbəbkarı 18 rayon polis bölməsi olacaq. Bəs eviniz nə izah, tanış keçirilmək? Yox, heç bir yoxdur. Sadəcə həyətdə, evim yaşadığım ərazidə həyətdə mülkü geyimli şəxslər post qrupda. Yəni, bu 10 gün imiş, mənə bugün məlumat verirlər ki, 10 gündür mülkü geyimli orada post qrup və izləyirlər. Bəs siz indi polisə mi aparırlar, yoxsa deyilər? Yox, bunlar sadəcə tətbiq zor tətbiq edirlər ki, dağılışında. Yəni, görürsünüz, baba, bunlar budadır yəni. Belə. Bu bey hansı qərarla siz ofisdən bunları çıxardırsınız? Yəni ümumi olaraq Nazirlər Kabinetinin qərarıdır, Prezident Aparatının qərarıdır. Əmrət müvəkkil Ruslan müəllim, mayor. Ruslan müəllim, bir zəhmət deyilsə, bu ümumiyyətlə vətəndaşlar şikayət edirdi. Bu toplaşmanıza 102 məlumat. 102 məlumat. 102 məlumatdan zəif olubdu. Kütləvi yaşadan narazı və səs çıxarmağa yata bilmir. Ona görə qapanır. Başqa şey dediniz, bizə karnı birisi görə. Niyə belə görə dediniz? Var mı? Vətəndaşların şikayəti var mı sizə? Yazılı şəkildə. Burada karnı birisi görə bağlanır. Rəsmi şikayət var. Rəsmi şikayət var. Sizə dedik, biz bildiriş vereyim. Nə bilim, bir qara göstərmək göstərmək. Dediniz, karnı birisi görə göstərmək. 102 məlumat əsasında. Amma elə deməlisiniz. Niyə elə deməlisiniz? Siz bizə demədiniz ki, karnı birisə görə boşaldırıq. Siz bizə demədiniz ki, karnı birisə görə boşaldırıq. Yox, biz karnı birisə görə boşaldırıq. Onda əsli məqsəd əvəzini demirdiniz. Mən axsaqqal kişiyəm, sən eləmədin, mən parmağım əlimdədir, əlimdədir. Qandallayım əlimi. Əlimi bir gözümün içində soğursam. Başa düşdüm, biz də öz işimizi görürük. Mən də öz işimi görürüm. Bu bahanədir. Bu polislərin ənənəvi müxalifətə, müxalif ofislərə, vətəndaş cəmiyyətinə ənənəvi ssenarisidir. Amma 21-ci əsrdə artıq buna kimsə inanmaz. Köhnəlik, yeni ssenari fikirləşir. Bilirsiniz, bu təkrarda nə qədər mülkü adamlar gətiriblərsə, izləyirlər ki, gəldi ofisə, avtomatik çıxın yanına. Birinci koronavirusu, mən bilmirəm, 18-ci bölmə yəqin Nazirlər Kabinetinin yanındakı o böhran qrupun üzvüdür. İndi də görürlər ki, bu biabırçılıqdır, koronavirusun mövzusu. İkincisi də, İndi deyirlər ki, burdan şikayət var. Kimdir şikayət gətirin qoyun, o şikayəti təşkil edə bilərlər. Bunların əlindədir. Jeki var, burada şikayətçisi var. Günü 10 manata, 15 manata möhtac olan insanları bu cür alət edə bilərlər. Amma bu çıxış yolu deyil. Ofisin bağlanması da, təzyiq eləmək də, həbs eləmək də bu çıxış yolu deyil. Bundan sonra hansı addımlar atmaq niyyətində? Bundan sonra təbii ki, hüquqi addım atacaq. Yəni belə bir siyasi usta, bir şəxsə qarşı bu cür gəlib, bura nədir? Tələbəlikdir. Bu, Feodon zeynətlə bir ölkə idarə olunur. Təbii ki, biz o düşüncədəyik, amma bunlar onu sübut edir ki, ölkə Feodon zeynətlə idarə olunur. Hüquq yox. Kim istəyir, pagonu takır, gəl ofisi basır. Kim istəyir, bir siyasətçiyə təzyiq edir. Ayıbdır, bu. Belə olmaz. Budur islahat. Jurnalist çəkiliş edir, Təzəxan bəyə təzyiq edirlər. Gənclər çəkiliş edir, təzyiq edirlər. Nədən qorxursunuz? Əgər bunun hüquqi tərəfi varsa, təzyiq etməməlisiniz. Hamısını bəli. Əmri var. Gec prezident aparatını bağlatdı. Sənin polis bölməndə nə qədər adam var? Sən göstəriş verirsən. Mən göstəriş verirəm. Polis bölməndə fikir elədim. Hamısı rəqbi ilə da yığılmır. Üstlər polis bir yerdə ola bilməz. Koronavirus yayırsın. Virus yayan sizsiniz. Olmaz. Vallahi belə alalım. Mən sizə təşəkkür edirəm. Sağ olun.
karşı durum olmasın. Çünkü bunlar istediğini edebilirler. Çünkü kanun yok uyguluyor. Bu belki sizi polise zor tətbiq etmə adına da basılabilirler içeri. Ben bunu istemiyorum. Kimse təzyiq olunsun, kimse hapis olunsun. Məni təxminən 20 gün buradan əvvəl bu da mülkü geyimlər tuğ yevlağa aparan polis bölməsidir bu. Ne desən gözləmək olar. Ona görə əhəmiyyət verməyin. Sağ olun, çəkdiniz, haqlaşdırdınız. Dağılışın, bahane verməyin bunlar. Bunlar istədiyin edərlər. Amma ayıbdır, belə olmamalı. Biz həm də ona görə mübarizə aparırıq ki, polis belə siyasi hakimiyyətin aləti olmaz. Siz əvvəldən də dediniz ki, bəyək ofisdə hansısa bir əşya mı, hansısa bir silah mı, nəsə bir şey çıxsa bu polislərin işi. Təbii ki, hər zaman olurdu. Bir də görsən ki, ofisdən bir iki dənə tank çıxır, nə bilim üçün qumbara çıxır, nə bilim üçün kilo narkotik çıxır. Bu olacaqsa 18-ci polis bölməsi və Ruslan müəllim ona cavab verir. Şərətmirəm, çıxacaqsa, atmayacaqsa sən cavab deyirsən. Şərətdirsən polisə. Sən Azərbaycan polisini, Azərbaycan polisini, xidmətlərini sən kölgədə qoya bilməzsən. Qarabağ şəhidləri var, Qarabağda canlı qoyan polislər, şəhidlər var. Mən o amandan qürur duyuruq, bu aman deyil. Bəli. Siz bizdə polisin hesabına gecə rahat yatsınız. Biz canımızdan, qanımızdan xidmət edirik. Mənim bir oğlum şəhid olubdu, Azərbaycan uğrunda. Bildiniz? Hə, bax o şəhidin hüququnu qoruyan mənəm. Niyə 120 manat şəhid pul alır deyəndə mənəm? O şəhidi diləndirən də bu hökumətdir. Görürəm elə şərait yaradan sənsən. Hə, mən şuan yazıram. Qanidar, 120 manat qanidar ola bilər. Oldu dostlar, sağ olun. Alət olmayın bunların. Oldu, yaxşı. Bu rəhmdir. O kişi kəsdolan var, Şirvan Şirvan Bayrəkli. Onunla mən çiçin içində. Mən tanımışam aslında. Bayrəkli tanımışam, mən tanımışam. Pirşağıda bir nəzi vəziyyətdə yaşayır. Hələ mən bir dənə telefon götürdüyəndə sizin jurnalistlərindən nə işiniz var? Qardaş, dağılışın. Sizin jurnalistlərindən nə işiniz var? Çəkiliş elədiniz, dağılışın. Qardaş, çəkiliş elədiniz, dağılışın. Sizin işiniz ictimaiyyət saçı qorunmalıdır. Deyirəm, dağılışın, kişi, dağılışın. Qışqırma, istimə. Qabağında uşağın yoxdur, qışqırma. Dedim, dağılışın. Oğlanın, sağ olun. Ben indi bu nə zamana kimi qabatılıbdır? Biz mən rəsmi məlumat yoxdur bununla bağlı. Şəhərdə səsində gəlmişim, rəsmi məlumat olur. Şu, nəqlər deyil. Yox, necə zaman üçün qabatılır? Bir dəfəni qabatılır. Yox, bir dəfə ne kapatıldı insanı, bu şikayet əsasında gəlmiş. Mənə şey yox. Neçə vətəndaş şikayet eləyib? Daxili İşlər Nazirinin mətbuat xidmətindən məlumat ala bilərsiniz. Bölmə vaxtı məlumat. Siz niyə jurnalistlərə aqressiv cavab verirsiniz? Aqressiv cavab vermirəm. Əməkdaşlıq cavab verir. Çəkin, çəkin, mən cavab verirəm. Daxili İşlər Nazirinin mətbuat xidməti var. Yaxınlaşıb orada məlumat ala bilərsiniz. Bitmiş olur.